Təbrik edirəm və Azərbaycan Xalq Cümhuriyyəti yaradılmasının 93-cü il dönümü münasibəti ilə bütün xalqımızı təbrik edirəm. Amma diqqət etdim ki, 2 gün bundan əvvəl, may ayının 26-sında Gürcüstanda bu İstiqlal Bayramı necə keçirildi? Məlum oldu ki, Gürcüstanın prezidenti Saakaşvili o dövrdə mühacirətə gedən, başda o dövrdə Gürcüstan Respublikasının qurucusu və yaradıcısı olan Noy Jordaniyanın, Midivianinin, Ramişvilinin və digərlərinin bütün qohum əqrabalarını hamısını rəsmi şəkildə dövləti xətt ilə dəvət edib Gürcüstana və deyib ki, bu ülke istiqlal bayramını biz sizinlə birlikdə keçirəcəyik. Çünki bu istiqlalı bizə verən sizin babalarınız olub. Bugün may ayının 28-idir, amma biz mühacirətə gedən, mühacirətdə yaşamış, bu dövlətin qurucuları olan bir şəxsin də övladını bax, Azərbaycanda görə bilmirik. Halbuki bu dövləti quran, bu istiqlalı bizə gətirən bu şəxsiyyətlər o insanların ulu babaları olub. Yəni, bir xalq, bir millət öz üstünə nə qədər sayğılı yanaşırsa, o millət, o toplumda o dərəcədə güclü olur, qüvvətli olur. 1918-ci ilin may ayının 28-də bir millət olaraq özünü tanıdan bir xalq bugündən etibarən bir dövlət olaraq ortalığa çıxırdı və bütün mövcudiyyəti ilə bu dövlətin varlığı uğrunda mübarizə aparırdı. Yəni, bugünə qədər yalnız coğrafi bir ərazinin adını daşıyan Azərbaycan bölgəsində bugündən etibarən Azərbaycan türkləri deyə bir toplum yaşayırdı və özünün demokratik dövlət quruculuğuna başlayırdı. Yəni, bugünə qədər Qafqaziya türkləri, Trans-Qafqaz müsəlmanları və digər adlarla çağırılan bir məmləkətə Azərbaycan türkləri yaşayır deyə müraciət etdilər və bu bizim ən böyük bir qələbəmiz oldu. Say etibarilə dünyada türklərin qurduğu dövlətlərin sayı etibarilə bu 114-cü dövlət idi. Yəni, ümumilikdə 1918-ci ilə qədər 128 dövlət qurulub. Amma bu 114-cü dövləti biz qurduq, amma yeni bir dövlət qurduq, layiq bir dövlət qurduq. Milli kültür əsaslarına söykənən, demokratik ənənələrə dayanan bir dövlət qurduq. Elə bir dövlət qurduq ki, o dövlətin qoyduğu ənənələrlə görürsünüz ki, 21-ci əsrdə, belə deyək, bu internet əsrində biz hələ də həsrətlə yaşayırıq və o dövlətin qoyduğu ənənələri bərpa etmək istəyirik. Hələ mən demirəm ki, yeni nə isə bu cəmiyyətə gətirmək istəyirik. Deməli, bizdən əvvəlki nəsil nə qədər vətəni sevib, milləti sevən şəxsiyyətlər olmuşlar, insanlar olmuşlar. Bu mənada mən həmişə bir mübahisəni aparmağa qoşlayıram ki, son günlər mətbuatda da bunu izləyirəm, televiziya, radio çıxışlarında da bu məqamlara rast gəlirəm ki, 23 ay ərzində onlar nə etdilər və bəzən deyirlər ki, falan şey edilmədi, bu iş görülmədi, bu iş görülmədi, amma heç kim bilmir ki, 23 ay ərzində görülən ən böyük iş bugün başımız üzərində dalgalanan bu üç rəngli bayraqdır ki, bu bayrağı biz Ərmağan etdilər. Görülən ilk illərində Sumqayıt hadisələri zamanı 14 yaşlı bir Azərbaycan oğlunun Rus tankının altından girib arxadan çıxıb o tankı yandırması hadisəsini görən bir Rus zabiti, yüksək rütbəli Rus zabiti bilirsinizmi nə demişdi? Demişdi ki, əgər Azərbaycan xalqının, Azərbaycan ordusunun başında mən olsam, bu millətlə, bu orduyla bütün dünyanı fəth eləmək olar. Eyni zamanda Çeçenlərin qəhrəmanı, əfsanəvi qəhrəmanlarından biri Şamil Basayev Ağdərədə döyüşərkən bizim oğullarımızın qəhrəmanlığını görüb, demişdi ki, əgər mən Azərbaycan ordusunun başında olsam, bu çaya bütün Qafqazı, bir ilə bütün Rusiyanı işğal edərəm. Baxın, bizim millətin haqqında, bizim millətdən, bizim Azərbaycanın vətəndaşları olmayan insanlardan, yüksək rütbəli hərbçilərdən eşitdiyimiz sözlər bizim millətin gerçək simasının ifadəsidir. Azərbaycan xalqı həqiqətən belə xalqdır. Çünki biz 1990-cı ildə də dünyada gedən azadlıq hərəkatları içərisində ən güclü hərəkat olaraq dünya siyasi tarixində öz yerimizi almışdır. Sovet imperiyası Azərbaycana bütün ordusunu yeritməyinə baxmayaraq Azərbaycan xalqı tək yumruq kimi birləşdi və öz istiqlalını əldə elədi. Dəyərli həmvətənlilər, bugün Azərbaycanın dəyərləri uğrunda, Azərbaycanın Rəsulzadə və Elçibəyin uğrunda fəda olduqları ideyalar uğrunda aparılan mübarizənin babamçılarının bir hissəsi burada toplaşıblar. Biz keçmişimizə baxıb, millətimizin böyük irsinə baxıb, ona güvənərək, ona söykənərək, əmin addımlarla gələcək kitab,
Teyyur Kurban şehir okudu. Biz indi şehrin davamı olsun sözü küçük bir kıza, Ayan Hanım'a veririk. Bu şehri dikkatinize çatdıraq ki özü yaz. Bayraq mənim canımdır, canıma qıyarmayam. Bayraq mənim qanımdır, qanıma qıyarmayam. Məni kiçik bilməyin, bu boyda ürəyim var. Məni kimsə yıxanmaz, bayraq tək dirəyim var. Onu elə sevirəm, o rəngbərəng dünyamdır. Oyanmaq istəmirəm, o gerçək bir rüyamdır. O üç müqəddəs rəngin, ən müqəddəs ünvanı. Onlar birgə doğurdu, unutmayaq o anı. O an elə bu gündür, o an sabaha açar. Bayrağı uca tutun, düşman görüncə qaçar. Qarşımda bir məzar, məzarda kişi, qəbistan daimi bir heyrətimdir. Əsrin ən talihsiz bir əzab çeşi mənim Türkiyədə ziyarətimdir. Yerə də zinətdir, şünən bir daş, o yatır bir ana. Köçüşündə belə, qəbistan hər yerdə, qürbətdir qardaş, qürbətdir vətənin özündə belə. Bəs niyə doğmadı, nənə bükün bəs, paç vicdan sahibi düşər yatır. Bəylə o qalxan bayraq bir daha enməz, bayrağa qalxızan bir rəhbər yatır. Türkiyə vətəndir, Türkiyəm deyənə, namərdən ürəyi patlasın gərək. Vətəndən qovdular, qaçdı vətənə, qaçdı qışıyından məzarına dək. İlahi, nə qədər böhtan yazdılar, mənə nələr deyir bu kiçik məzar. Hayal döndü çıçlar, şar astılar, hava komünizm o şanlı şar. Nə qədər yübləylər oldu başıda, təriflər, təriflər yaptıq efendim. Sənin yübləyin düşmədi ya da, biz səni itirib tapdıq ifərdim. Hanı bu beşiyin ana layləsi, hanı Azərbaycan, yap kızım laylay. Yerin beşiş olsun, dış avartmasın, mənim xalq düşmənim məhbusum laylay. Ağırdır millətdən öz istəmək, yalanlar əbədə puç olmalıydı. Heykəl var, məzar ucamın sünəcərək, məzar var, heykəl ucamalıydı. Az bəyə!